Bir şirkətdə fəhlə işləyir, digərində sürücü. Amma nə sürücülük vəsiqəsi var, nə də fəhlə işlədiyindən xəbəri. Söhbət Salyan rayon Qarabağlı kənd sakini Qəni Orucovdan gedir. O iddia edir ki, 2 ildir onu işə götürmürlər. Müraciət etdiyi müəssisələrdən ona bildirilir ki, adına aktiv əmək müqabiləsi mövcuddur. Əsas şirkətlər mənim adıma saxta əmək müqabiləsi. Əsas şirkətlər Kronos Construction, Veflor Sınav, Timcorp, Orf 2022 Servis, Storm Rebel Məhdud Məsuliyyət Cəmiyyəti, Qaraltı MMC, Planet Omega, ən axırıncı şirkət İnjer İnşaat Məhdud Məsuliyyət Cəmiyyətidir ki, mənim adıma saxta əmək müqaviləsi bağlayan şirkətlərdən biridir. Bu artıq 12-ci şirkətdir. Qəni Orucov iddia edir ki, onun o şirkətlərlə bağlı heç bir məlumatı olmayıb. İşə qəbul olunmaqla bağlı nə ərizə yazıb, nə də bir sənəd təqdim edib. Mənim işçi kimi orada o şirkətlərdə adım fəhlə kimi gedib, satış meneceri kimi gedib və axırıncı dəfə şirkətdə sürücü kimi qeydiyyata salınmışam. Həmin şirkətdə, bəli, sürücü kimi qeydiyyata salınmışam. Mənim bu şirkətlərin heç birindən xəbərim yoxdur. Heç bir sənəd təqdim eləməmişəm o şirkətlərə. Heç bir yerə müraciət eləmədiyim halda mənim adıma aktiv əmək müqaviləsi açıblar. Mənə də bu iş qaranlıq qalır ki, mənim sənədlərim niyə görə kiminsə əli ilə həmin şirkətlərə təqdim olunub. Və həmin şirkətdə bildikləri halda ki, mən onlardan şikayət eləmişəm, hüquq mühafizə orqanlarına, prokurorluq orqanlarına, onlar mənim mobil nömrəmi taparaq, mənə zəng vurub şikayətimi geri götürür. Belə deyək, mənə hədə qorxu gəlirlər. Məsələ ilə əlaqədar Qəni Orucovun bizə şirkət sahibi kimi təqdim etdiyi İskəndər Məmmədovla telefon əlaqəsi saxladıq. İskəndər Məmmədov bildirdi ki, sözü gedən şirkəti o 2022-ci ildə başqa bir şəxsə satıb. Müqaviləsi olan daha 3 şirkətin nömrəsi ilə əlaqə saxlasaq da telefonlarımıza cavab verilmədi. Elşən Feyzullayev, Şəhla Poladova, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.